antibakterial təmizliyi kimyəvi vasitələrsiz eləyə bilirəm. Necə? Bax, bu buxarlı təmizləyici Karcher KST 2 sayəsində. O, suyu yüksək təzyiqli buxara çevirərək səthləri asanlıqla təmizləyir. 99% bakteriyaları məhv edərək antibakterial təmizliyi təmin edir. Üstəlik bunu kimyəvi maddələrə ehtiyac duymadan suyun gücü ilə edir. Bu da ekoloji cəhətdən tam sağlamdır. İstifadəsi isə çox sadədir. Heç bir xüsusi vasitəyə ehtiyac yoxdur. Suyu doldurub cihazı qoşursan və 6-7 dəqiqə sonra təmizləyə başlaya bilərsən. Çox funksiyaldır. Evin hər yanını onunla təmizləmək mümkündür. Zalda, mətbəxtdə, vanlı otağında istifadəyə uyğundur. Kompakt dizayna malikdir. Uzaqdan tozsorana oxşuyur. Kitab 19 kg çəkisi onu evin bir hissəsindən digər hissəsinə rahatlıqla daşımağa imkan verir. Üzərində başlıqları yerləşdirmək üçün bu cür yerlər var və qutudan 4 başlıq çıxır. Döşəmə başlığı. Hər növ sərt döşəmələri, parketi, laminatı, keramikanı dərindən təmizləmək üçün idealdır. Başlıq əlavə olaraq mikrofiber parça ilə təchiz olunur. Bu parça liflərin yüksək sıxlığı sayəsində kir və toz hissəciklərini səthdən söküb özündə saxlayır. Əl başlığı. Mətbəx və vanna otağı kimi yerlərdə istifadə üçün nəzərdə tutulur. Kiçik səthlər, masalar, kranlar və hətta ərk bağlamış yerləri belə asanlıqla təmizləməyə kömək edir. Nöqtəli başlıq. Dar yerləri, oyuqları, künc bucağı təmizləmək üçün nəzərdə tutulur. Fırça başlıq. Müxtəlif səthlərdəki inatkar kirləri bu başlıqla çıxarmaq mümkündür. Həmçinin yağ ləkələrini də təmizləyir. Xüsusilə soba, mikrodalğa və aspiratorlarda istifadə edilə bilər. Əldə etmək üçün kontakt nöqtə azad daxil olun.